İnsan günahın çirkabına belə düşür. Hepsine birden baş vermiş. Gözün bir narkomana, narkoman yani belə deyir, narkotikaya bulaşır. Gəlir yazıq bir cavanın yanında. Birinci onun yanında istifadə edir. Bir dəfə. O gördü. İkinci dəfə gələndən sonra deyir, bu başqa bir həyat deyə. Bu eşitdi. Üçüncü dəfə gələndən sonra deyir, istəyirsən verin biraz sən də bir onun dadına baxasan. Neçəyədi? Olmadı ki, qardaş dörüb, götürmü qoycu. Bu üç. Biraz dadına baxandan sonra öyrəşi baxın. İndi istəyənə deyib pulu ver bura. İnsafı yoxdur da. Batırsan batarlıqda cəmaatın anası niyə gözü yaşlı qoysan? Bir Allah sənə vicdan versin, insaf versin. Da getmisən də batarlığın içinə. Girmisən də batarlığın içinə. Cəmaatı niyə bulaşdırırsan? Niyə bir dənə nəsli bərbad edirsən? Niyə bir dənə ailəni bərbad edirsən sən? Anaları, balaları gözü yaşlı qoysan sən?